Hikaye zamanı. Baba ve neve. Baba nevesiyle şehre gidirdi. Babanın ağlı itiydi. Nevenin ise gözleri ve kulakları. Yolun kenarındaki ağacın yanından ötende neve ses eşidip ayak saxladı. Yuvasından düşmüş etcebala bir quşcuğaz otluqda çırpınır, civ civ civildiyirdi. Nəvə quş balasını ehtiyatla əlinə götürüb babasına göstərdi. Baba bir quş balasına baxdı, bir də ağacdakı yuvaya, başını buladı. Yaman yerdə axşamladıq, bala. İndi biz nə edək? Necə nə edək, ay baba? Nəvə heç nə başa düşmədi. Bu saat anası xəbər tutub, özünü ora-bura çırpacaq. Balanı tez qaldırıb, yuvasına qoymaq lazımdır. Mən də ki, qoza kişi, ora necə dırmaşım? Nəvə məsələni anladı. Bəs mən burada nəyəm, ay baba? Dedi. Nəvə bir göz qırpımında ağaca dırmaşdı. Quş balasını yuvasına qoydu. Sürüşüb aşağı düşdü. Baba fəxrlə nəvəsinə baxıb dərindən köks ötürdü və yola düzəldi. Nəvə arxadan ona çatıb soruşdu. Niyə köksünü ötürdün, ay baba? Ötən günlərin cavanlığım yadıma düşdü, bala. Təbiətin işidir. Bir vaxtlar mən də sənin kimi budaqdan budağa atlanardım. Heyf o günlərdən. Birazdan onlar kəndin kənarındakı avtobus dayanacağına çatdılar. Burada xeyli adam vardı. Onlar babanı görən kimi hörmətlə ayağa qalxdılar. Ehtiramla baş əydilər. Hətta neçə nəfər yaxınlaşıb qoca ilə əl tutdu, əhvalını xəbər aldı. Avtobus gəldi. Babanı irəli buraxdılar. Sürücü də onu gülər üzlə qarşıladı. Şəhərə çatanda cavanlar avtobusdan düşməyə babaya kömək etdilər. Avtobus təzəcə uzaqlaşmışdı. Nəvə babasını həsətlə süzüb dərindən köks ötürdü. Bu, babanın nəzərindən yayınmadı. Niyə köksünü ötürdün, oğul bala? Mən də sənin kimi qoca olmaq istərdim, baba. Baba bığaltı qımışdı. Qocalıq nə olan şeydir ki, ondan ötürü ürəyin atlanır, bala. İstəyirəm mənə də hamı hörmət etsin. Hə, məsələ aydındır. Baba saqqalını sığalladı. Amma sən bir şeyə yaxşı fikir verməmisən, bala. Mənə yalnız qocalığıma görə hörmət etmirlər. Xətir hörməti insana qocalıq gətirmir. Onu illər uzunu xeyirxah əməllərinlə özün qazanmalısan. Odur ki, qocalmağa tələsmə. İstəsən də, istəməsən də, vaxtı çatanda o özü gəlib səni tapacaq. Eyvaz Zeynalov. Dəyərli izləyicilərim, belə hekayələr və nağıllar dinləmək istəyirsinizsə, onda gəlin birgə öyrənək kanalına abunə olun və dostlarınızla da paylaşın. Paylaşın ki, çoxalaq. Bəyən düyməsini basın ki, çoxlu dostlarınızın qarşısına çıxsın. Hələlik dostlar!